Dünyanın müxtəlif yerlərində yerləşən qeyri-adi təbiət mənzərələri haqqında dəfələrlə məlumat vermişik. Qeyri-adi göllər, gözəlliyi ilə turistləri cəlb edən adalar, qeyri-adi təbiət mənzərələri və s. Bu qeyri-adi hadisələr və təbiət mənzərələri hər kəsin marağına səbəb olur. Bugünkü videomuzda gözəlliyi ilə yanaşı, öz təhlükəsi ilə məşhurlaşan bəzi göllər haqqında olacaq. Qaynar bulaqların insanların sağlamlığı üçün xeyirli olduğu hamımıza məlumdur. Buna görə də bir çox insanlar müalicələri üçün qaynar suların yerləşdiyi yerlərə gedirlər. Ancaq Peruda yerləşən qaynar çayda isə nəinki çimmək, yanında durmaq belə insan üçün təhlükəlidir. Çünki çaydakı suyun temperaturu müsbət 90 dərəcədir. Çayın suyunun bu qədər isti olmasının səbəbi isə bilinmir. Bəzi insanlar bunu vulkanla əlaqələndirsələr də, ancaq çaya ən yaxın vulkan 5 kilometr məsafədə yerləşir. Çayın suyu bu qədər isti olduğuna görə burada heç bir canlı yaşamır. Çayla təmasda olan hər bir canlı da tələf olur. Cəhənnəm pis insanların öldükdən sonra düşdükləri yer olaraq bilinir. Ancaq bizim planetimizin özünün də cəhənnəm adlandırılan bir yeri var. İndoneziyadakı Kavah-Lijen vulkanının yanında yerləşən Kavaji gölü yer özünün cəhənnəmi olaraq bilinir. Kavah-Lijen vulkanı püskürərkən yüksək miqdarda qaz və kükürt çıxdığına görə bu vulkanın alovları mavi rəng olur və xüsusən gecə vaxtı belə gözəl görüntü yaranır. Göl vulkanın yanında yerləşdiyi üçün də burada tez-tez vulkanik qazlar əmələ gəlir, bu da gölün suyunun ölümcül dərəcədə çirklənməsinə səbəb olur. Bununla yanaşı gölün suyu çox turşudur. Göl mavi rəngliyi ilə insanları özünə cəlb etsə də, ancaq göllə təmasda olmaq insanlar üçün ölümcül nəticələrə səbəb olur. Kamerunda yerləşən Nios gölü olduqca gözəl mənzərəyə, mavinin ən gözəl tonuna malikdir. Göl sönmüş bir vulkan karterinin bol yağışlarla dolması nəticəsində meydana gəlmiş zəhərli bir göldür. Davamlı qaynayan maqma sayəsində yer altından gölə qarışan karbon göldə nəhəng partlamalara və püskürmələrə gətirib çıxarmaqdadır. 1986-cı ildə gölün partlaması nəticəsində 1700-dən çox insan həlak olmuşdu. Fəlakət gecə baş verdiyindən yerli əhali yuxudaykən karbon dioksid zəhərlənməsinə məruz qalmışdı. Ətrafda olan bütün canlılar demək olar ki, bu hadisə nəticəsində məhv olmuşdur. Belə bir hadisənin baş verməməsi üçün bir sıra tədbirlər görülsə də, təhlükə hələ də qalmaqdadır və buna görə də bu göl dünyanın ən təhlükəli göllərindən biri hesab olunur. Çakan gölü Qazaxıstanda yerləşir. Göl insanların əli ilə yaranıb. Belə ki, 90-cı illərdə SSR alimləri yeni yaratdıqları nüvə başlıqlı roketi burada test ediblər. Bunun nəticəsində də dərinliyi 100, eni isə 400 metr olan bir çuxur meydana gəlib. Zamanla yağış və torpağın altından çıxan suyun sayəsində burada göl əmələ gəlib. Bu gölə bir çox balıqlar buraxılıb. Ancaq balıqların çoxu ölüb və sağ qalanları da mutasiyaya uğrayıblar. Çünki buradakı radiasiyanın miqdarı normadan 8000 dəfə çox olduğu bildirilir. Buna görə də hazırda gölün yerləşdiyi əraziyə getmək hökumət tərəfindən qadağan edilmişdir. Ləkəli göl, yaxud Kiluk adlanan göl, Kanadanın qərbindəki ABŞ ilə sərhəd yaxınlığında yerləşən Osiyos qəsəbəsində yerləşir. Ləkəli göl tərkibindəki mineral maddələrin çoxluğuna görə dünyada birinci yeri tutur. Göldə rast gəlinən minerallar sırasına maqnezium, natrium, kalsium sulfatı daxil etmək olar. Bundan əlavə, gölün tərkibində gümüş və qızıl birləşmələrinə də rast gəlmək mümkündür. Qışda və yazda göl digər su hövzələri kimi görünür. Yay aylarında isə gölün əsas hissəsi buxarlanır. Gölün səthində 365 kiçik su hövzələri yaranır. Həmin su hövzələrinin tərkibi bütünlüklə mineral maddələrdən ibarət olur. Bunun nəticəsində də gölün səthində ləkələr yaranır. Göldəki duzluluğun və mineral maddələrin çoxluğuna görə bu göldə heç bir canlı yaşamır. Mənzərə olduqca gözəl deyilmi? Ancaq görünüşə aldanmayın.
Çünkü Rusya'da yerleşen Karaçay adlı bu göl dünyanın en çirkli gölü sayılır. Göl SSR dövründə nüvə tullantılarının atıldığı zibillik kimi istifade olunurdu. Hazırda göl ətrafında qısa müddətdə qalmaq insan üçün ölümcül səviyyədə radioaktiv zəhərlənməyə kifayət edir. Burada radioaktiv o qədər çoxdur ki, Çernobillə müqayisədə Qaraçay gölündə 3 qat artıq radiasiyanın olduğu deyilir. Buradakı radiasiyanın ətrafa yayılmasının qarşısını almaq üçün gölün əsas hissələri betonla örtülmüşdür. Ancaq buna baxmayaraq gölün sahilində 1 saat belə qalmaq insanın ölümünə səbəb olur. Tanzaniyada yerləşən Natron gölü hər kəsi heyrətə salan, dəhşət verici təbiətinə və canlıları duzdan heykəllərə çevirməsinə görə tanınır. Natrium bikarbonat ehtiva edən göldə fərqli miqdarda da natrium xlorid və natrium sulfat vardır. Sıx miqdarda duz ehtiva etdiyi üçün zaman-zaman suyun istiliyi 60 dərəcəyə qədər çıxa bilir. Natron gölünün bütün xüsusiyyətlərinin əksinə, diqqət çəkən bir başqa quruluşu isə canlıları çaşdıran gözəl bir səthə sahib olmasıdır. Əks etdirici xüsusiyyəti ilə çox vaxt canlıların təəccüblənməsinə və onları ölümcül bir sona istiqamətlənməsinə səbəb olur. Gölün sodalı olması ilə əlaqədar quruyan, sərtləşən canlılar bir təbii heykələ çevrilmişdir. Bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək